atam, babam, hamısı papaqçı olub. Ondan aşağıdan gələn sonra başladım bu sənət işlətməyə. Papaq ata-babadan qeyrət rəmzi sağlayıb. 30 ildən çoxdur bu sənətliyəm. İndiyə qədər haradasa heç yoxdursa bir 20 min, 25 min papaq dikmişəm. Boş vaxtlarımda dikdiyim papaqlardan 4 dənə, 5 dənə götürürəm, gedirəm təbiət qoynuna. Papaqları düzürəm, qıraqdan özüm baxıram, fərəhlənirəm. Aprelin 8-i, saat 23-də, Məmləkətim Mədəniyyət kanalında.